Kanalımı izleyen hər kəsə Allahın salamı olsun. Bugün sizə çox bəyənəcəyiniz plov resepti təqdim edirəm. 2 stəkan düyünün üzərinə 1 xörək qaşığı duz və üzərinə örtəcək qədər qaynar su əlavə edib 30 dəqiqə dinləndirirəm. 600 qram toyuğun sinə ətini xırda-xırda doğrayıram və 3 ədəd soğanı yarım halqa şəklində doğrayıram. 100 qram çörək yağında ətin hər tərəfinə qızardıram. Qızarmış ətin üzərinə doğranmış soğanları əlavə edib tavanın qapağını örtüb, qızılı rəngdə olana kimi ara-ara qarışdıraraq qovururam. Qovrulmuş ət və soğanın üzərinə 400 qram şabalıd və damaq dadına görə ədviyyatlar əlavə edib qarışdırıb, təxminən 200 dəqiqədə qovurduqdan sonra üzərinə 1 ədəd cilələnmiş narı əlavə edib qarışdırıb piltədən götürürəm. $150 qram çörək yağında nişastası yaxşı yuyulmuş düyünü təxminən 200 dəqiqə qovururam. Qovrulmuş düyünün üzərinə 1 dolu çay qaşığı duz və üzərini örtəcək qədər qaynar su əlavə edib, tavanın qapağını örtüb, az istilikdə təxminən 45 dəqiqə dəmə qoyuram. Çox gözəl bir plov alınır, düylər dəndən. Növbəti videolarda görüşənə kimi sağ olun, sağlıqla qalın. Allah'a əmanət olun. Hələlik.